Əslində, Laçın yolu ətrafında həyata keçirilən və getdikcə də gücləndirilən anti-Azərbaycan təbliğatında bir qırmızı xətt ayrıcı olaraq seçilir. Nədir bu xətt? Gəlin görək Ermənistan və onun məlum havadarları hansı hadisədən sonra həm aramsız təxribatlara, həm də informasiya cəbhəsində daha aktiv fəaliyyətə start verdi. Əlbəttə ki, Praqa görüşündən sonra. Hansı ki, Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıdığını ilk dəfə şifahi şəkildə məhz Praqada bəyan etmişdi. Və məhz ondan sonra həm Azərbaycana, həm də elə Paşinyana hücumların yeni bir dalğası start götürdü. Xaricdəki erməni lobbisi və revanşist qüvvələr ərazi bütövlüyünün tanınması maddəsinin kağız üzərinə köçürüləcəyindən qorxub, hadisələri dramatikləşdirmək, gərginləşdirmək üçün o ki var mübarizəyə girişdilər. Baş nazirə hədələr ara vermirdi. Hətta xatırlayırsınızsa, Nikol Paşinyanın oğlunu belə oğurlamışdılar. Nəticədə nə oldu? Paşinyan deydiyinin arxasında dayana bilməyib, yeni bəyanatlar verdi. Yəni, öz aləmində səhvini düzəltmək üçün Bakıya qarşı sərt ittihamlar irəli sürdü. Azərbaycan plana vurumu humanitar çıxnajami amenasur hatvacum. Elə yola saldığımız həftə bir daha bunun şahidi olduq. Deməli, Paşinyan bu həftə gəlin görək nə dedi? Dedi ki, onlar Azərbaycana təzyiqləri artırmaq üçün beynəlxalq birliklə işləməyi davam etdirəcəklər. Son məqsəd, Laçın yoluna fakt toplayıcı missiyanın göndərilməsinə nail olmaq, yolun hər kəs istiqaməti açılmasını təmin etmək, ilk növbədə humanitar yük daşıyan tırların Qarabağa keçidini reallaşdırmaqdır. Paşinyan daha sonra bir qədər də irəli gedərək Azərbaycanı Rusiyalı sülhməramların gözü qarşısında genosid törətməkdə ittiham etdi. Bakı ilə Xankəndi arasında beynəlxalq mexanizmlər vasitəsilə birbaşa danışıqların vacibliyini bildirdi. Beləliklə, burdan çıxan nəticə. Ermənistan sülh istəmir, əziz tamaşaçılar. Lakin sülh istəmirəm də deyə bilmir və buna görə də bəhanələr uydurur. Bir növ uduzluğunu etiraf etməyi bacarmayan cığal uşaqlar kimi bəhanələr irəli sürür. Böyük diplomatiyada doğrudan da balaca uşaq təsiri bağışlayan Paşinyanın gətirdiyi bəhanələr nələrdən ibarətdir? Laçın yolunun dırnaq arası bağlı olması. Və bu bəhanə ilə də baş nazir həm sülh prosesindən yayınır, həm də Azərbaycanın ərazi bütövlüyünü tanımaqdan imtina edir. Yəni, öz dediyini danır. Lakin Paşinyan bir şey unudur. Bizim şərtlərimiz bundan ibarətdir. Ermənistan keçən ilin oktyabr ayında rəsmən Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Mən dedim ki, bu sözlər kifayət deyil, daha dəqiq sözlər deyilməlidir və keçən ay artıq bir daha rəsmən nəinki ərazi bütövlüyümüz Ermənistan tərəfindən tanınıb, hətta Azərbaycan ərazisinin parametrləri də qeyd olunub. Yəni, bu müsbətə doğru atılan bir addımdır. Ancaq bundan sonra həmən bu ifadələr kağız üzərində də olmalıdır və Ermənistan buna imza atmalıdır. Belə olan halda Cənubi Qafqazda uzun müddətli sülh yarana bilər. Əks təqdirdə sülh olmayacaq.